Gelişinize kurban olun, hay bala. Sami'nin sevdiği kız da buradadır, hay bala me. Uykusu me. Başıma yaman taş düştü, hay bala me. Uy bala me. Uy bala me. Rahmet dileyelim. Kaçanları cennet olsun. Şehit anaları karşısında baş eğrem. Gazilerimizin karşısında baş eğrem, Allah gazilerimize can sağlığı versin. Ne kadar ki Azerbaycan'da bu züre igid oğlanlar var, Azerbaycan bayrağı daim yükseklerde olacak inşallah. Gelen ayaklarınız var olsun. Sağ olun. Balasın görmedi igid şehirler. Düşmanı məhv edib torpaq alanlar. Aldığı torpaqda canın koyanlar. Puskuda günlerle susuz kalanlar. Yararak puskunu məhv etdi şəhidlər. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Günəş olduz, sönmədiz. Bayraq olduz, enmədiz. Şəhid olduz, ölmədiz. Amma getdiyiz geri, dönmədiz. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlir. Bu vətən nə gözəl lay lay deyib ki, bu qədər igidin yuxusu gəlir. Bizim Qarabağ azaddır. Bu şəhidlərimizin sayəsində azaddır. Allah bu şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allahdan şəfa diləyirəm. Allah Taala'dan bir də arzumdur ki, bir də bu Azərbaycan xalqına, bu Qarabağ cəmaatına bir də pis gün göstərməsin. Ay balam, niye hamısını ona buna verdin? Ay balam, ay balam, ay balam.